Salam, hər vaxtınız xeyir olsun. Deməli, bizim təlimimizin 40 dərs təlimi tamamlandığı üçün bununla bağlı ürək sözlərimizi çatdırmaq istəyərdim. Şəxsi öz adıma da və əminəm ki, digər tələbələr də o düşüncədədir, bəlkə də artıq düşüncədədirlər. Mən də artıq 3 ilə yaxındır ki, təlimlər alıram, başqa yerlərdən də alıram. Ölkə xaricindən də almışam, ölkə daxilində də almışam. Yəni ölkə daxilində olsa da beynəlxalq səviyyəli sertifikatlar da verilib və yekunda mənim öz xarakterim olaraq da mən çox sual verən bir tələbə olmuşam ümumiyyətlə və xoşlayıram ki, sual verim, bu şeyi elə mənə nəzəriyyəni keçdilər, həmən başa düşdüm deyib keçim yox. Və bir də bir şeyi canlandırmağı xoşlayıram ki, bu öyrəndiyimi tətbiq eləmək yoxdur, yəni görüm nəzəriyyə olaraq qalmasın. Və bunu bir başqa insan var idi, onun keçdiyi təlimdə görmüşdüm və bir də ustadda gördüm və daha peşəkar formasını gördüm ki, bizə dərsi keçir, 2 dənə, 3 dənə tutaq ki, mövzunun dərsini keçdik və deyir ki, indi bunu tətbiq eləyin. Misal üçün deyirəm, tutaq ki, şirniyyat bişirsən, deyirsən yumurtanı filanı bir-birinə qat. Bunun bizə dərsini öyrədib. Amma deyir gözümün qabağında bunu elə, bunu bişirə bilməsən də, xarab olsa da, yaxşı çıxmasa da, həyəcanlansan da, töksən də, gözümün qabağında elə bu qədər insanın qarşısında öz həyəcanını bastırdı. Yəni bizi həm kollektiv içərisində, həm nitqimizdə, həm bildiklərimizi nətər tətbiq eləyirik, həm də həyəcanlanan insanın yadında nələr qalır, praktikasını keçir, sırf dərsimizin praktikasını yox və keçdiyi dərsləri bizə praktikaya köçürdüyü üçün çox super bir fərq var. Mən ustadın təlimi ilə bir arada digər bir mərkəz var. Azərbaycanda çox peşəkardır, yəni APA-nın nümayəndəsidir, belədir filandır. Mən oradan da dərs almışam. Keyfiyyətli dərs verirlər, yəni kimsənin haqqına girə bilmərəm. Ancaq bir dəfə sual verirsən, 2 dəfə sual verirsən ki, məsələn bizə budur. Hətta digər tələbələr də deyir ki, xahiş edirəm bu sual verməyin, müəllim qoy bizə dərsi danışsın da, bizə quru lövhədə dərs danışan müəllim lazım deyil. Amma halbuki biz həm xanımlar sual verməyi, həm də ümumiyyətlə ustad o deyir, oxuduğunu indi mənə göstər görüm nəyi öyrənmisən, nə yadında qalıb. Bir dənəsi də qalsa, bizə praktikaya keçirdiyi üçün çox fərq eləyir bizim. Elə bir ki, isti bizə o şeyi bizə yedizdirir ki, hopmalıdır. Bu özünün də dediyi kimi, dərəkə kəlməsində dediyi kimi bizə öyrətdiyini isti bizə hopdurmamış. Elə nəzəriyyə çıxsın, getsin eləmir və bir də yenə deyirəm, nə qədər sual verilsə də dərsdən sonra onu xırdalığına qədər o qədər izah eləyir ki, o deyir özünə mübərayət qazandırır ki, yəni mənim boynumda haqq qalmasın, bunu izah eləməmişəm deyə da hər xırdalığına, yəni bir körpə uşağın başa düşə biləcəyi bir formada da izah edir. Hər bir tələbəyə individualmı, sırf fərdi yanaşırmı deyim, yəni çox özünü, canını qoyurmu deyim, bilmirəm, bəlkə də o bizim özümüz fərqində deyilik, amma ustad bizdən bir şeylər mi yaratmaq istəyir, bilmirəm, nə cürdüsə, həqiqətən də digər bacılarda yəqin ki, vurğulayarlar. Ölkədəki təhsili demirəm, ölkədən kənarda bir çox bizim üçün daha rahat məşhur olan Türkiyədən alınan təhsillərdir və digərlərdir. Orada belə istisna bir mərkəzlər ola bilər, onlardan başqasında belə yenə də ustadın keçdiyi kimi təhsili praktikaya köçürtmək və incəliklərinə qədər izah eləmək çox mükəmməldir, çox superdir. Yenə deyirəm ki, 3 ilə yaxındır ki, təlimlər almışam peşəkar formada. Bu təlimlərin içərisində ikinci təlimdə mən görmüşəm ki, ustadın təlimi ilə artıq ikinci təlimdədir ki, pasiyentə bu cür fundamental da adi bir salam verməyənin belə hansı et qaydalarından tutmuş hər formasını izah eləməyi bu çox super bir şeydir ki, bizə deyirlər ki, təlimimi verdim, sən özün bilirsən, amma ustad bizi ortada qoymur. Tam əlimizdən tutur ki, yəni yox, mən keçdim, bundan bitmir. Yəni nə var, əlimizdən tutub arxasınca belə deyək də aparmağa çalışır. Allah inşallah ki, elminə bərəkət versin və bizi də onun kənarından əskiy eləməsin. Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Ümid edirəm ki, yaxşısınız. Öncə Agil müəllimə və İnzibatçı xanımdan hər birinə təşəkkür edirəm. Əziyyətinizi çəkirsiniz. Həqiqətən xidmətləriniz çox gözəldir və əvəz edilməzdir. Demək istəyirəm ki, həqiqətən bu 1 illik tədris proqramı inanırdım həyatımda hansısa bir dönüşə, nə bilim, dəyişimlərə səbəb olacaq, amma ki, bu qədərinə inanmırdım. Bu qədər tezliyə inanmırdım. Dərsləri ayrı-ayrı sayıb, nəyi necə elədim deməyəcəyəm. Amma fərqindəyəm ki, özümün müşahidə, düşüncələrim, onların idarə olunması, o tapşırıqları eləyərkən məndə buraxdığı müsbət mənadakı izlər, sonuncu dərsimiz həqiqətən insanı dəyişməyə vadar edir bir növü. A nöqtəsindən B nöqtəsinə hərəkətim varmı? Bəli, var. Hətta sıçrayış deyərdim bunun adına. Ən birinci qorxularımda dəyişiklik hiss edirəm. O qorxular ki, həqiqətən nə qədər seans təlim alsam da mən istəyən nöqtəyə gələ bilmirdim. Yəni məni qane eləmirdi. Amma Agil müəllimdən çıxdığımız bu yolda baxıram ki, deməyəcəm 100%, çünki 100% hiss edirəm. Qorxular da təbii ki, normaldır. Amma elə qorxular var ki, onlar mənim həyatımı sanki iflic edirdi. Artıq onların 40% hardasa öhdəsindən gəldiyini düşünürəm. Qəribədir, dərslərdən qorxmamaq da bir ayrı dünyadır. Dərslər var ki, bitər, orada qalar. Amma Agil müəllim dərslərindən sonra sanki dərslər o templə gedir ki, insanı vadar edir ki, sən onu həyata tətbiq edəsən. Yəni o dərsdə qalmasın da. Bir növü, yəni Agil müəllimin o dərsə verdiyim əməkdənmi dolayıdır, nədirsə artıq bilmirəm. Niyyəti də odur ki, hər halda toxunduğu hər kəsdə bir iz buraxsın yaxşı mənada və mən dərslərdən sonra, yəni dərsi qatladım, orada qalsın, okey, bitdi. Elə bir şeyi, elə bir niyyətdə olmuram da. Yəni bir şey demək istəyirəm, aha yadıma düşür. Heç bəlkə də dərsi tam başa düşmürəm. Gərək məsəl üçün 3 dəfə oxuyum.
Amma yenə də məndə bir şey var ki, bu elədiyin düz deyil. Bunu belə yox, məsələn, əslində bu cür eləməliydin kimi bir abu-hava olur məndə. Yenə də minnətdaram, çox sağ olun. Allah inşallah bu davamiyyəti bizim üçün həqiqətən daim eləsin. Mən düşünmürəm ki, biz bu bir tədrisdən sonra sizə bu qədər rahat buraxaq və bunu həqiqətən də bizim üçün münasib qiymətə, münasib deməyəcəm, hava qiymət elədiyiniz üçün çox təşəkkür edirəm. Hər ibadətlərimdə, təşəkkürlərimdə, şükürlərimdə sizin adınız başda gəlir. Başda gələnlər var idi, amma o siyahıya siz də əlavə olundunuz. Bir də onu deyim sizə ki, bu dərslər bir yana, artıq neçənci dəfədir də bu özünü dərk, özünə inam haqqında paylaşımlar eləyirsiniz. Həqiqətən onlar da məndə çox dəhşətli dərəcədə aydınlanma, məsəl üçün özümlə tək qalanda oradakı suallar verirsiniz. Onları eləyəndə, onlara cavab verəndə, onları bir də dönə-dönə oxuyanda baxıram ki, ilahi bu günə qədər özünə inam, özünə güvən, özünü dərk, özünü tanı, nə bilim, özünü sev, özünə şəfqəti bu qədər səlis həqiqətən izah edən heç kəsə rast gəlməmişəm. Çox adam tanıyıram. Amma ki, bu qədərinə rast gəlməmişdim. Nə yalan deyim, nə ilahiyyatçı tərəfindən olsun, bu nə də psixoloq tərəfindən rast gəlməmişdim. Mənim üçün Aqil müəllim bu sahədə ilkdir. Məsəl üçün başqa texnikalar var ki, elə mən onu Aqil müəllimin texnikalarına bənzədirəm. Onları tutub başqasından hansısa bir məbləğdə almışıq. Bənzərlikləri var. Yaxınlıqlarını da hiss edirəm. Amma bu özünə inam, özünü dərk qədər heç kəsdən bu qədər açıq, aydın şəkildə görməmişəm. Hətta bunu qrupdakı xanımlara demişdim, müzakirə edəndə ki, biz dərsləri mütləq oralara oxuyun. Yəni onları mütləq dönə-dönə oxuyun. Məsəl üçün heç birini qaçırtmıram. Hətta sonuncu dərslərimizdə belə bunların nəzəriyyəli bir araşdıranda görürdüm ki, çox belə insanın zehnində daşlar yerinə oturur ki, əslində özünə inam, özünü dərk, özünü tanıma nə deməkdir, mənası nədir və nə üçün lazımdır, insana qatqısı nədir. Hətta bir problem yaşamışdım bu yaxınlarda. Orada Aqil müəllim bir sual vermiş, bu sizin qorxunuzdur, yoxsa ki özünüzsüz, ya qorxunuz ayrıdır, yoxsa siz ayrısınız, belə bir sual var idi. Baxdım ki, mən arıyorum, qorxum ayrıdır. Buna belə fərqində olmaq insana həqiqətən çox zövq verir və insanın yaşamı daha da belə həvəsləndirir də bir növü. Bunun üçün də ayrıca təşəkkür edirəm. Yaxşı ki, bunlar bizimlə təmənnasız şəkildə paylaşırsınız. Minnətdaram, var olun, çox sağ olun. Axşamınız xeyir olsun. Birinci ay açığı belə mənlik deyil deyə qoşulduğum üçün peşmançılıq hissi duymağa başladım və bitirim, artıq elə deyim, ödəniş etmişəm. İkinci ayı daha qoşulmaram dedim. Sanki bu axır-axırda biraz belə mənə maraqlı gəlməyə başladı və ikinci ayda yoxlayım, nə gedəcək, uzağa matım gedəcək, problem deyil. Vaxt da getsə, nə səzdə olsa da olsun. Bunu da öz-özlüyümdə sınavdan keçirmiş olmuş sayılaram deyə özümə belə bir təsəlli demişdim. Mənə yaxşı ki, şükürlər olsun ki, Allah izin verdi və Allahın o deyir istəyi ilə mən ikinci aya qoşuldum və ikinci aydan da yavaş-yavaş adaptasiya olmaya başladım. Sonra həqiqətən xanımlar çox sağ olsunlar ki, müzakirə mövzusu məsələsini başladı. Orada anlamadığım dərsləri daha da dərindən anlamağa, ondan sonra insanlarla ünsiyyət qurduqca dərsə qarşı biraz da belə yaxşı mənada meylim artdı. Diqqətlə dinləməyi, diqqətlə anlamağı, sanki orada eşitdiyim hər şey mənə aidmiş kimi qəbula keçdim və o daha tez təsirini göstərməyə başladı. 40 həftə deyək ki, dərs keçdi, imtahanlar olsun, insanlarla ünsiyyətim olsun, ustalarla tanışlığım olsun, buradakı yəni dəyərli xanımlarla tanışlığım olsun, həyatımda ondan sonra belə deyim, diqqət edib müşahidə etdiklərim olsun. Həqiqətən də mənim həyatımda müsbət cəhətdə o qədər bir möhtəşəm dönüş eləyib ki, yəni özümdən belə xəbərim olmadan dəyişdiyimi indi hal-hazırda özüm qəbul edirəm. Aldığım istəyir seans olsun, qrup seansları olsun, bir də dərsdə yəni ustadın kimlərəsə tapşırıqları olsun, praktikada belə, rol formada etdiyimiz belə seanslar olsa belə nə qədər təsirli olduğunu gördüm. Şəxsən yəni özümə, ailəmə nə qədər gözəl nəticələr verdiyini gördüm. Ustadla da danışmışam, özümdə özgüvən, yəni günahkarlıq hissindən uzaq, tam da içindəki o zaten yavaş-yavaş hər şey oturmalıdır yerinə, birdən-birə heç bir şey qurulmur. Yəni bir ev belə tikildiyi zaman fundamenti qoşulur, yavaş-yavaş dama düzəlir, tam ərsəyə gəlir də. İndi şükürlər olsun ki, mən də bu 40 həftənin içində bu fundamenti qoymuşam. Şükürlər olsun, Allah izin verdi və sizlərin sayəsində, ustadın sayəsində və bütün burada əməyə keçən hər kəsdən Allah sonsuz bu gözəl ayların hörmətinə razı qalsın. Yəni möhtəşəm bir nəticədir. Hər kəsə də səmimi qəlbdən də belə deyim, sevinclə, o qədər ürəyinə məsləhət görürəm. Ən azı heç dərslərə artıq gecikirlər, qoşula bilmirlər. Məsəl üçün belə deyim, xanımlar var ki, açığı burada mənimlə ünsiyyət quran müzakirə qruplarında məsəl üçün nə qədər gözəl nəticələr əldə etdiyim üçün ustadla fərdi seansların gözəlliyini, nə qədər yaxşı nəticələr verdiyini, tapşırıqlarının həqiqətən də xeyrini nə qədər gördüyümü, yəni hamısını gözəl bir şəkildə izah edirəm və açığı yəni burada tərif deyə demirəm, məsləhət də görürəm. Yəni deyirəm, ən azından bir dəfə yoxlayın. Bu həyatda bir şeyi bir dəfə yoxlamaqla sınavdan keçirtdim deyə, belə lap səni qane etmədi, sınavdan keçirtdim. Onun üçün belə peşmançılıq duyğusu yaşamayacaqsan ki, bir var məsəl belə deyim sənə, o duyğuda olasan ki, mən görəsən getsəydim, məsəl ustadla fərdi seansım olsaydı, ya məsəl üçün kimlərləsə bu qrupa qoşulsaydım falan, o peşmançılıq yaşayasın. Amma məsəl deyim də belə, kimsə də gəldi, oradan onu qane etmədi, belə deyək, həyatda da məsələn məni çox qane edən bir şey
onları qane etməyə bilər, amma yenə dedim ki, bunu sınaqdan keçirməklə heç nə əldən verməyəcəksiniz. Bir ay nəyisənsə uduzasınız, vaxt itirəsiniz, nəsə eləsiniz, yox bu peşmançılıq duyğusunu yaşamayacaqsınız, qorxmayın yəni. Yəni buna da mən o səmimi qəlbdən öz yaşadıqlarımı görərək əminliklə deyirəm. Bir daha ustada dərin təşəkkürümü bildirirəm ki, mütaliə mövzusunda məni kimi məsəl üçün belə dedim, hər şeyi ertələmə duyğum olduğu şəkildə də kitab mövzusunda oxumağı sevdirdi. Ustadla mütaliə günüdə çox həvəslə gözləyirəm ki, görəsən ustad bu günləri nəyi açacaq deyə. Mən açığı deyim sizə ki, qulaq asdığım hər səsdə orada bir şey tapıb, yəni bir sevinclə, bir kədərlə dinləyirəm yox. Yəni elə bir duyğulara daxil oluram ki, yəni çox vaxt olur ki, elə bir hadisələr olub ki, mən o səsi təkrar dinlədiyim zaman ağlayaraq yəni dinləmişəm. Sanki ustad elə bil oturub mən vəsilədən danışır. Məsələn, mənim içimdə zəifliyim olsun, nə bilim, bu gözəlliyi, necə bu duyğuları izah edim bilmirəm. Yəni o hər şeydən yazıram, amma yəni təşəkkür edərək yazıram. Bu 40 həftə içində qoşulduğum, addım atdığım bu layihəyə görə şükürlər olsun həqiqətən də. Yəni 2025-də də nə qazancım desələr, həm gözəl insanlar, ən önəmlisi də özümü qazanmağa başlamışam və özümlə birlikdə mənim kimi düşünən, mənim tək olmadığımı, fərqli olduğum üçün özümün duyduğum nifrətə geri götürməyimi, fərqliliyin gözəlliyini və mənim kimi fərqli insanlarla olmaq. Ən çox sevilən bir şey nədir? Anlaşılmaq və anlaşıldığın insanlarla, anlaşıldığın yerdə olmaqdan belə deyim gözəl xoşbəxtlik heç nə mənə bəxş edə bilməzdi. Bunu bəxş etdikləri üçün burada yenə deyirəm, əməyi keçən hər kəsdən Allah dünya və axirət razı qalsın və Allah qəbul etsin bu xidmətlərini. Bu maddiyyatla ödənməz. Həqiqətən də çox sağ olun. Haqqınızı halal edin, minnətdaram. Səmimi qəlbdən. Yəni dediyim sözlərdə bir dənə saxtalığı yoxdur. Nə deyirəmsə ürəkdən deyirəm. Çox şey deyə bilərəm, amma uzatmaq istəmirəm. O qədər şeylər danışa bilərəm ki, burada nələr qazandığımı. Amma şükürlər olsun Rəbbim, sevincimi, kədərimi, hər şeyimi gördüyü üçün, yaşadıqlarımı, əldə etdiklərimi, keçdiyim bu birlə addım atıram. Bu birliyin içində nə qədər gözəl nəticələr əldə etmişəmsə, sonsuz şükürlər olsun. Sadəcə və sadəcə əlimdən sizə ürəkdən hər günümdəki şükür edib dua edəcəyim məqamlarda, o şükürümdə və dualarımda sizlər də varsınız. Bunu bilməyi istəyirəm. Allah məni xatirləyir, Allah sizə xatirdir, onları qəbul etsin. Çox sağ olun. Allah razı olsun. Sonsuz və sonsuz var olun. Dəyərli ustadımız və əziz tələbə yoldaşlarım, hər birinizi salamlayıram. Psixoloq assistentlik proqramının məndə qazandırdığı bəzi düşüncələr və faydalar haqqında lakonik olaraq öz fikirlərimi sizlərlə bölüşmək istəyirəm. Əvvəlcə onu qeyd edim ki, başlamadan yarım qalan arzularıma ümid işığı oldu. Bu fikir irəli sürüləndən sonra bir neçə ay çox həvəslə gözlədim bu proqramın başlamağını. Çünki əvvəllər Aqil ustadın dərslərində iştirak etdiyimə görə bilirdim ki, bizə çox gözəl dərs proqramı təqdim edəcək. Amma düzün desəm, başlamazdan əvvəl içimdə biraz tərəddüd, qeyri-müəyyənlik hissləri var idi. Təbii ki, bu da səbəbsiz deyildi. Bu proqram zamanla bu sahə haqqında bəzi psixoloqların məndə qazandırdığı yanlış düşüncələri aradan qaldırdı. Belə ki, psixoloqun işinin motivasiya verməyə, hekayələr danışmaq, bunun kimi bir çox yanlışlarının olmadığını anladım. Psixologiya elminin də digər müayinə və müalicə sahələri kimi öz müayinələri və müalicə metodlarının olduğunu başa düşdüm. Əslində bu peşə çox məsuliyyətli, dərin elmə əsaslanan bir sahədir. Bunu anladım. Proqram sayəsində həm özümü, həm də insan psixologiyasını daha düzgün anlamağa başladım. Həm də öz daxili dünyamı analiz etməyi öyrəndim. Hadisələrə daha fərqli yanaşmalar, daha fərqli prizmadan baxmağı öyrəndim. Proqrama qoşulduqdan sonra psixologiya sahəsinə olan marağım daha da artmağa başladı. Dərslərin hər biri deyərdim çox böyük zəhmət və diqqətlə hazırlanır. Mövzular sistemli və çox ardıcıl formada təqdim olunur bizlərə. Ən xırda detallara belə diqqət göstərilir, çox özən göstərilir, önəm verilir. Bu da bizim öyrənmə metodumuzu, öyrənməyimizi daha da asanlaşdırır. Və onu da deyərdim ki, ən əsası bu proqram sadəcə bizlərə məlumat ötürmür, həm düşünməyi, analiz etməyi və gələcəkdə bu peşə və digər seçəcəyimiz peşə sahəsində, fəaliyyətində daha məsuliyyətlə yanaşmağı aşılayır bizlərə. Bu proqram mənə hər cəhətdən deyərdim fayda verdi. Bəzi düşüncələrimi kəlmələrdə ifadə edə bilsəm də, yaşadığım xoş duyğuları kəlmələrə düzə bilmirəm. Və Aqil ustadımıza səmimiyyətlə təşəkkürümü bildirirəm. Çünki uzun illər ərzində topladığı elmi bilikləri və qazandığı təcrübələri qısa zaman ərzində bizlərlə bölüşdü. Bu da həqiqətən çox böyük dəyərdir və çox böyük cəsarətdir. Assalamu aleykum və rəhmətullahi və bərəkatə əziz ustadımız. Mən istəyirdim ki, öncə təşəkkür edəm, şükranlıq edəm mərhəmətli və daima aşiq olan Allahımıza. Həqiqətən də Allahımız bizə aşiqdir. Həqiqətən də şükürlər olsun ki, mənim yoluma qarşıma sizləri çıxartdı. Siz gözəl ustadı və əziz bacıları. Mən çox təşəkkür edirəm sizə və elminizə, ömrünüzə
Allah bərəkət versin ki, bu cürə proqramlar, seminarlar çox-çox qoyasınız inşallah. Bu proqram professiya bizə öyrədir, amma mən bunu öz həyatımda tətbiq edirəm. Məsələn, ən önəmli deyərdim ki, özünə dəyər, emosiyalarına yəni hakim olmaq və sonra sərhəd və sonra insanlara hörmət. Və bir də bilirsiniz, təşəkkür edirəm sizə. O kitabı ki qoydunuz, Allah Şeyx Ənsariyə rəhmət eləsin. O kitabına ki 100 məqam, siz də buna yeni baxış gətirdiniz. Mən deyərdim ki, bu kitab bizim bu dərsimizin, bu təlimimizin belə deyim, dəstəyi oldu, bilmirəm. Həqiqətən də bunlar bu ikisi, bu dərs ilə bu kitab, mən belə baxıram, sintez eləyirəm, bizim həyatımızda çox mühüm rol oynayır. Mən emosiyalarımı yığa bilmirəm. Bu barədə neçə vaxt ki özümdə aparıram. Yəni ki, belə deyim, necə deyim, özümü müalicə edirəm, neyirəm. Həqiqətən də çox insana təsiri var. Bu dərsləri bizə professiya kimi deyirsiniz, müraciətçi ilə bir həkim arasında, amma mən bunu həyatımda da istifadə edirəm. Düzdür, birdən-birə dərsməmişəm, amma tədrici ilə çalışıram. Məsələn, özümdə gördüm ki, həqiqətən mənim sərhəddim yox. Yəni ki, çox həddindən artıq keçmişəm də, özümə hörmət eləməmişəm. Bax, bunu tətbiq eləyirəm həyatımda yavaş-yavaş. Məsələn, etiketləmə, tək elə o pasiyent-həkim işi deyil ha, bu bizim həyatımızda da var. Yəqin təcrübə eləmişik ki, insanlara ad qoyma, nə bilim, hərəyə bir adla bir şey deməkdə belə, yəni bu şeyləri lazım deyil, yəni bu şeylər yaxşı bir şeylər deyil. Ondan sonra, yəni həm seminarla, həm də o kitabla mən uzlaşdırıram, həyatımda tətbiq edirəm və indi mənə çatıb ki, doğrudan da biz həm həyatımızı düzgün yaşamırıq, heç Allahımızı düzgün tanımamışıq, heç özümü düzgün tanımamışam. Yəni ki, çalışıram artıq dəyişməyə. Hələ mən qalmışam, bunu deyim, tövbə həftəsində, yəni tətbiq edirəm həyatımda ki, vallahi həqiqətən də çox önəmli bir kitabdır, çox önəmli dərslərdir ömrüm boyu. Yəni mən deyərdim ki, psixologiya insanın özü. Psixologiya bir insan. Bu elmi öyrənmək əlbəttə ki, çox dəyərlidir, çox faydalıdır. Şükür Allaha ki, mən sizləri tanıdım. Şükür Allaha ki, sizlərdən dərs alıram. Həqiqətən də çox gözəl və dəyərlidir, mühümdür. Yəni mənim həyatımda mən deyirəm, çox mühümdür da. Alınası dərslər çoxdur, götürüləsi ibrətlər çoxdur. Sadəcə olaraq qısa eləyirəm ki, uzanmasın. Bu kitabda çox daha dəyərlidir. Allah sizdən razı olsun ki, buna belə açıqlama verirsiniz, buna yeni baxış verib o kitabı canlandırmısınız. O kitabla mən səslərə qulaq asıram, dinləyirəm. Bəlkə birinə bir 3 dəfə, 4 dəfə, 5 dəfə dinləmişəm. Hər gün dinləyirəm o birincini, ikincini, üçüncünü, dördüncünü və oradan qeydlər götürmüşəm və çalışıram ki, ətrafımda olanlara da çatdırım bunları. İnşallah ki, mən çox ümidvaram ki, bu həm dərsin, həm də bu kitabın bizə çox köməkliyi olacaq. Həyatımızda düzgün yaşamağı, Allah ilə düzgün razı-niyaz eləməyi, insanlarla səbrlə davranmağı, özümüzlə ağılla davranmağa bizə çox kömək eləyəcək. Çox sizə təşəkkür edirəm. Allah razı olsun. Hər vaxtınız xeyir olsun inşallah. Dərslər çox gözəl keçir. Allah hər birinizdən razı olsun. Başda Adil Ustad olmaqla. Mən əvvəla buna demək istəyirəm ki, birinci insan əslində özünü tanımalıdır. Özünü tanıyan insanın həyatında Allahı tanımaq olsun, gündəlik həyatında münasibətlər, yəni insanlarla dialoqlar olsun. Yəni bunlar çox mühüm rol oynayacaq. Məncə bu dərslərdə insan özünü tanıya bilir, özünü görə bilir. Mən bəzi dərslərdən özümün səhv etdiyini anladım. Yəni bu dərslər insanın özünü tanımaq üçün, özünü inkişaf etdirmək üçün çox gözəl bir nemətdir. Çox şükürlər olsun Allaha ki, belə bir nemət çıxıb qarşımıza. Allah Adil Ustaddan da razı olsun. Yəni bu dərslərin sonuna gəlmişik. Öz üzərimizdə təbii ki, çox işləsək, bu dərslər bizim üçün çox böyük bir inkişafdır. Hətta mən birinci dərsin tapşırığında da yazmışdım ki, psixoloq assistantı olmaq istəyirəm. Niyə? Çünki özümü tanımaq istəyirəm. İnsanlarla dialoqda onlara zərər verməmək istəyirəm. İnsanlara kömək eləmək istəyirəm. İnşallah ki, bu duama, arzuma da çataram. Allah Taala hər birimizə kömək olsun ki, qalan dərsləri də uğurla başa çatdıraq. Bu dərslər çox böyük bir nemətdir. Yəni bu dərslərlə səhvlərimizi, düzlərimizi görürük. Allah hər birinizdən razı olsun. Fikrimi bildirmək istəyirdim dərslərlə bağlı sizə. Asistanlıq proqramı həqiqətən həyatımda çox dönüş nöqtəsi elədi mənə. Ümumiyyətlə qız vaxtımdan çox müəyyən komplekslərim var idi. Amma bu dərslərə qoşularaq özümü tapmağa, insanları başa düşməyə çalışdırdı. Bu dəyişiklik üçün Aqil bəyə də təşəkkürümü bildirirəm, sizə də təşəkkürümü bildirirəm. Allah hər birinizdən razı olsun. Çox sağ olun. Salam, mən psixoloq assistantı proqramı haqqında fikirlərimi bildirmək istəyirəm. Mən deyərdim ki, bu tək, yəni o assistantlar üçün deyil də, ailəli olan, ailə qurmaq istəyən, hətta subay insanlar üçün, iş mühitində belə, yəni işləyən insanlar üçün, yeniyetməlikdən yuxarı olan hər bir insanın biləcəyi mövzular, yəni burada tədris olunur. Mən özüm şəxsən razıyam. Hətta özümdə olan bəzi şeyləri tapmışam. Bu dərsin sayəsində onları özümdə demək olar ki, həll eləməyə başlamışam. Təşəkkür edirəm Adil müəllimə. Allah razı olsun. Çox gözəl bir proqram qoydu. Təşəkkür edirəm. Salam, psixoloq assistenti proqramı haqqında fikirlərimi bölüşmək istəyirdim.
Usta bu proqrama sadəcə psixoloq, assistenti, köməkçisi deyil də, məsuliyyətli, savadlı, etik dəyərlərə sahib bir mütəxəssis hazırlayır. Bu proqram və Aqil Ustad sayəsində həyatımda çox şeylər dəyişməyə başlayıb. Necə deyirlər, özümü tənzimləyirəm. Var olun Ustad, Allah sizi qorusun. Nə yaxşı ki sizinlə yolumuz kəsişib, nə yaxşı ki sizi tanıdım həyatda. Ömrünüz bərəkətli, canınız sağlam olsun. Salam müəllim, bu dərs haqqında onu deyə bilərəm ki, əvvəllər şuursuz halda hər şey eləyirdim. İndi isə hər şeyin fərqindəyəm, şuurlu halda. İndi öz səhvlərimi özüm başa düşürəm. Bizim 40 günlük dərsimizdir. Sizə çox təşəkkür edirəm. Biz öz zehni idarə etməyi, əvvəl emosiyam çox yüksək idi. İndi emosiyalarımı toplayıram. Tam şəkildə deyil, amma fərqindəyəm. O dəqiqə ana gəlirəm ki, yavaş-yavaş özümü ələ alıram. Öz hisslərimi cilovlaya bilirəm. İndi insanlara müşahidə eləyirəm. Bir yerə gedirəm, orada kim danışır eləyir, onu müşahidə eləyirəm. Sizin sözləriniz yadıma düşdü. Əvvəl emosiyaya qapılmaq istədim, dayandım. Necə idarə eləmək lazımdır öz fərqində olaraq. Bunları hamısını bilirəm. Allah sizdən razı olsun. Çox təşəkkür edirəm. Çox minnətdaram müəllim. Salam. Kursa 0-1 ilə başlamışdım. Doğrusu insanın zehnində və ruhunda nələr baş verdiyi mənə hər zaman maraqlı olmuşdu. Və şükürlər olsun Rəbbimə ki, bu maraq məni Aqil müəllimin kursu ilə tanış elədi. İlk olaraq öyrəndiyim insanın düşüncə, hiss, davranış əlaqəsi oldu. Yəni insanın davranışının arxasında bir hiss, onun arxasında isə bir düşüncə olduğunu anladım. Və bu sadə prinsip gündəlik həyatımda mənə çox şeyi aydınlaşdırdı. Artıq hisslərimin səbəbini soruşmağa başlayıram, onlarla mübarizə aparmıram və onları tanımağa çalışıram. Öyrəndim ki, hər hadisəyə reaksiya verməyə məcbur deyiləm, düşüncəmi seçə bilərəm, zehnimi elastik edə bilərəm. Bu həm məni qoruyar, həm də inkişaf etdirər. Özümə qarşı daha anlayışlı olmağın da zehni yetkinliyin bir hissəsi olduğunu öyrəndim. Həmçinin motivasiya haqqında bildiklərim dəyişdi. Demək ki, motivasiya təkcə ilham deyil, həm də davamlılıq və intensivlikdir. Və insan daxili məmnuniyyətlə çalışarsa, yanacağı ilahi qaynaqdan gələr. Bədən dili və ünsiyyət xətaları mənim üçün münasibətlərdə yeni pəncərə açdı. Hər gün danışırıq, fikir bildiririk, münasibət qururuq, amma çox vaxt fərqinə varmadan səhvlər edirik. Bəzən bu səhvlər münasibətlərimizin də pozulmasına səbəb olur. Kursda mən bu səhvləri anlamaq, tanımaq və dərhal düzəltmək bacarığını öyrəndim. Yekun olaraq bu yerə qədər öyrəndiklərimdə ən böyük qazancım özümü müşahidə etməyi öyrənmək oldu. Artıq reaksiya verməzdən əvvəl dayanıb düşünə bilirəm. Bu isə həm münasibətlərimə, həm də emosional vəziyyətimə müsbət təsir göstərir. Psixoloq assistent proqramının üzərindən 40-cı dərsi bitirdik. Bu müddət mənim üçün təkcə nəzəri məlumat toplusu olmadı. Burada ən böyük fərq praktik yönümdən oldu mənim üçün. Çünki rol oyunları, кейslər üzərində işləmək, real hadisələri analiz etmək düşüncə tərzimdə xeyli dəyişiklik etdi. Yəni əvvəllər hadisələrə daha sürətli qiymət verirdimsə, indi struktur axtarmağa çalışıram. Düşünürəm ki, insanın davranışı heç vaxt tək səbəbli deyil. Hər bir davranışın arxasında olan ehtiyac, müdafiə mexanizmi, emosional vəziyyəti görməyə çalışıram. Proqramın güclü tərəfini demək istəyirəm. Güclü tərəfi sistemli olmasıdır və düşünməyə məcbur etməsidir. Yəni təkcə dinləyici kimi qalmaq mümkün deyil. Çətin tərəfi isə bu sahədə inkişaf etmək üçün davamlı öz üzərində işləməlisən. Yəni nəzəri biliklə real emosional vəziyyət arasında fərq çox hiss olunur. Nəzəri bilik kifayət etmir. Onu real vəziyyətdə, həyatda tətbiq eləmək daha mürəkkəbdir. Bunu özüm кейslər, rol oyunları üzərində iştirak eləyəndə də gördüm. Ümumiyyətlə proqram mənə düzgün istiqamətdə düşünmə bacarığı elə bilirəm formalaşdırıb. Eyni zamanda da görürəm ki, bu sahədə səthi yanaşma ilə irəliləmək mümkün deyil. Məncə ən dəyərli tərəfi elə budur. Son olaraq deyim ki, mən psixologiyanı elm kimi başa düşürdüm, amma anladım ki, bu həm də təcrübə və dəyişim prosesidir. Salam, hər vaxtınız xeyir olsun. Psixoloq assistent dərsi haqqında fikrim gözlədiyimdən artıq məsuliyyətli dərsdir. Mənə görə biraz çətin, təhsilini davam etdirən tələbələr üçün şanslı. Mənə də maraqlıdır. Problemləri tanımaq, ən azından hansısa bir vəziyyət alınanda kimə müraciət etmək lazımdır bilirik. Aqil müəllimi tanımağım bizə bir hədiyyədir. Dərslə bağlı mən bunu deyə bilərəm ki, öncəliklə 40 dərsi tamamladıq və bu 40 dərsin mənə qatdığı ən önəmli məsələlər bunlar olardı ki, məsələn 40 dərs ərzində mən insanlarla ümumiyyətlə necə münasibət qurmaq lazımdır, insanlarla söhbət edərkən nəyə diqqət etmək lazımdır. Düzdür, mən gələcəkdə psixoloq olmaq istəyirəm, amma ondan qabaq öz şəxsi həyatımda, şəxsi münasibətlərimdə
Mənə çox kömək olurdu öyrəndiklərim. Düzdür, yanlışlar eləyirəm yenə, arada unutduğum olur, amma unudandan sonra belə, yanlış edəndən sonra belə oturub düşünürəm. Axı dərsdə biz bunu keçmişdik, belə keçmişdik. Yəni sən burada qarşı tərəfin reaksiyası əgər görürəmsə, mənə xoş gəlməyən bir reaksiya oldu, artıq bilirəm ki, mən burada hansı yanlışlığa yol vermişəm. Nə bilim, aktiv dinləməm mi zəif olub, onu başqa bir müdafiə mexanizmamla mı dinləmişəm, başqa bir şeylər olub ki, qarşı tərəf reaksiyası o cür oldu. Artıq özümdə olanları tapa bilirəm. Bu 40 dərsdən ən çox sevdiyim məsələ budur ki, dərslər o qədər səliqəli şəkildə bizə çatdırılır. Həm yaddaş olaraq, həm şəkilli PDF-lər olaraq səliqəli şəkildə bizə çatdırılır və biz onları yenidən təkrar oxuyub öyrənə bilirik. Müzakirələrdə praktika eləyə bilirik. Bu praktikalar bizdə olan həm zəiflikləri üzə çıxardır, həm də mən özümü bir psixoloq olaraq nə qədər də çox sevsəm bu sahəni, nə qədər də çox psixoloq olmaq istəsəm də, elə bilirdim ki, canlı şəkildə bir pasiyent qabağında mən nə deyəcəm ona, nə danışacağam. Ustad bizə bunları hamısını keçir. Etap necə danışmalısan, nə deməlisən, hansı yerdə nəyi necə vurğulamalısan. O qədər insana o özgüvən verir ki, artıq sənin bir elmi dəlilin var. Nəsə danışanda elmi şəkildə sən bilirsən ki, hə burada düz edibsən, ya burada səhv edibsən, artıq özündə olanları görə bilirsən. Deyəcək sözlərim çoxdur, sadəcə çox vaxtınızı almaq istəmirəm. Allah ustadın elminə bərəkət versin, ona uzun ömür, xeyirli, bərəkətli ömür versin. Hər şey gözəldir, çox gözəldir. Bura qədər gəlmişik, axıra qədər inşallah gözəl şəkildə öyrənməyimizi ümid edirəm. Bütün tələbələrin, mən də o tələbələrin içindəyim. İlk öncə Aqil müəllimə təşəkkür edirəm. Həqiqətən də bu proqramı bizim üçün tərtib elədiyi üçün çox dəyərli məlumatlardır. Düzdür, fəal iştirak eləmirəm, amma yenə də mənim üçün önəmlidir bu dərs. Bəlkə də psixoloq asistanı olmayacağam, amma həyatımın bir çox alanında buradan əldə etdiyim bilgiləri bilirəm ki, mənim üçün çox yararlı olacaq, olur da. Yavaş-yavaş tətbiq eləyirəm məsəl üçün. Yəni nə öyrənə bildimsə, yenə mənim üçün kardır. Çox təşəkkür edirəm həqiqətən də Aqil müəllimə, minnətdaram. Salam. Psixoloq assistent proqramı haqqında düşünəndə mənim həyatımdakı rolunu belə qeyd edərdim. 30-dan sonra ömrün keyfiyyəti monotonlaşır. Biz ömrümüzün keyfiyyəti barəsində niyəsə az düşünürük. Aqil müəllim, günlərimizə həyat qatdığınıza görə sonsuz təşəkkürlər. Sizinlə bahəm əməyi keçən hər bir kəsə təşəkkürlər.